Salam əziz izləyicilər, bu gün sizlərə Yeni Yasamalda yerləşən 3 otaqlı, təmirdən sonra yaşayış olmayan, dosta qardaşa qismət olacaq ideal bir mənzilə tanış edəcəm. Xahiş olunur videonu sonadək izləyin. Video ərzində mənzil haqqında ətraflı məlumat verəcəm. Kanalımıza abunə olmağınız xahiş olunur. Unutmayın. Deməli, əziz izləyicilər, hal-hazırda mənzilin hol hissəsindəyəm. Solda mənzilimizin giriş hissəsi yerləşir. Mənzil Yeni Yasamalda, Dadaşmirzadə küçəsində, Yasamal məhəlləsinin rahat marketin yaxınlığında yerləşir. Mənzilin planlıqası ilə sizləri tanış edim. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Yanında mənzilimizin böyük yataq otağı, burada mənzilimizin mətbəxi, digər yataq otağımız, hamam otağımız və solda mənzilimizin zalı yerləşir. Həmçinin mənzilimiz sıx və yelçəkən mənzildir. Vaxt itirmədən bir-bir otaq ları ilə mənzilin sizlərə tanış edim. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Hamam tualet aksessuarlarımız hamısı gördüyünüz kimi quraşdırılıb. Təmirdən sonra yaşayış olmayır. Mənzil 2 otaqdan 3 otağa düzəldilib, sahəsi 95 kvadratmetrdir. Ancaq mənzilin ideal bir proyekti var, əziz izləyicilər. Mənzilin bütün otaqlarında pəncərə var. Yəni düzəlmə olsa da qanuni 3 otaqdan seçilmir. Önzünüz mənzilə baxdınız, yəni baxış keçirdiyiniz zaman şahid olacaqsınız. Burada mənzilimizin bir dedikli uşaq otağı yerləşir, kiçik yataq otağı yerləşir. Pərdəsinə lüstruna kimi hamısı gizli işıqları quraşdırılıb. Yəni bahalı materiallarla təmir olunmuş bir mənzildir. Aboylar hamısı bahalı Zambaystdan seçilmiş aboylardır. Döşəməmiz laminatdır və bahalı, keyfiyyətli laminatdır. Yəni keyfiyyətli təmir olunub. Bu yataq otağından da mənzilin balkona, eyvana çıxışı var. Mənzilin ümumiyyətlə 2 eyvanı mövcuddur. Digər eyvanımız qonaq otağında yerləşir. Granit mərmər olan hissələri, bu hol hissələri hamısı istipoldur, əziz izləyicilərim. Burda sağda mənzilimizin mətbəxi yerləşir. Belə gözəl bir xudumanlı mətbəximiz var. Mətbəx mebelinizdə gördüyünüz kimi bahalı mətbəx mebeli yığılıb. Bahalı aboylarla döşənmişdir. Aksesuarlar hamısı qoyulub. Bir sözlə əşyalarınızı götürün. Yəni gəl gir, yaşa mənzildir. Şəxs əşyalarınızı götürüb mebellərinizi yığıb yaşayış hazır bir mənzildir. Qalanınıza xahiş olun bir də qeyd edirəm. Abunə olmağı unutmayın, videolarımızı bəyənməyi unutmayın. Yeni yasamanı ən yaxşı yerlərindən birində yerləşir. Cəmi məbınada, yəni hər mərtəbədə 2 qonşu var, çox sakitdir. Yəni müəllimlərin binası kimi tanınır. 12 mərtəbəli binanın 9-cu mərtəbəsindədir. Yəni ərazinin ən yaxşı binalarından, yaşayış nəsə, yəni kontingenti yaxşı binalardan biridir. Burada biraz fasilə yaratdığımız üçün üzrlü sayın həmkarımız biraz maneçilik yaradırdı burada bizə. Burada mənzilimizin digər yataq otağı yerləşir, valideyn yataq otağıdır. Gördünüzsüz, dizayni xüsusi dizaynla təmir olunub. Yəni aboy seçimləri, laminatdır, işıqlı, yəni işıq seçimləri hamısı bir-birinə tutur. Fərah, işıqlı bir mənzildir. Otaqlarımızın ölçüləri hamısı qənaət bəxş edir, yəni genişdir, standartdır. İndi isə mənzilin digər otaqları ilə tanış edəcəm. Holumuz da olduqca qəşəngdir. Yəni planirovkası mənzilin çox gözəldir, əziz izləyicilər. Burada hamam otağımız, üzr istəyirəm, sanitar qovşağımız yerləşir. Burada da sanitar qovşaqda aksessorlarımız, gördünüz kimi, quraşdırılıb və döşəmə isti poldur. Elektrik xətləri də hamısı bahalı materiallarla təchiz olunmuşdur. Burda isə geniş bir ölçüyə malik qonaq otağımız yerləşir. Xahiş olun, videolarımızı bəyənin, fikirlərinizi rəy bölməsində də qeyd etməyi unutmayın. Xalamsa abunə olun ki, yəni satışa çıxdıqca daim mənzillərimizdən, gözəl belə mənzillərimizdən xəbərdar olasınız. Qonaq otağımız da gördünüz kimi çox gözəldir. İşıqlarımız hamısı xüsusi olaraq seçilib, gizli işıqlar quraşdırılıb, pərdəsi də hamısı evin dizaynına uyğun olaraq seçilib. Qonaq otağından da mənzilin eyvana çıxışı var. Skvoznoy, yel çəkən mənzildir, havaxını olan mənzildir. 9-cu mərtəbədir 12 mərtəbəlin. Yəni idealdır, mərtəbəsi də əladır. Ətamə hərad blokda belə deyim də, yəni 12 mərtəbəli binadır. E, 25 dənə mənzil var, yaşayır. Bir lifti var hər blokda. O da yəni olduq kifayətdir. Balkonlarımız da təmirlidir və ən əsası gün düşən mənzildir. Yəni gün düşəndən gün batana kimi sklazmoidir, ona görə mənzilimizi işıq uzu görür. Belə əziz izləyicilərim, bir daha ümumi olaraq xatırladım. Yeni Yasamalda mənzilimiz Dadaşmayazadə küçəsində yerləşir. Mənzilin qiyməti 172.000 manatdır. Fikri ciddi olan şəxslər aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərlər. Biz izlədiyiniz üçün təşəkkür edirəm. Fikirlərinizi rəy bölməsində qeyd etməyi unutmayın. Siz də mənzilin satışını həyata keçirmək istəyirsinizsə bizə müraciət edə bilərsiniz. Növbəti videolarda görüşənədək.